Sizin 80 illiyinizi, yubileyinizi burada elə qeyd eləyəcəyik. Biz burada qeyd eləyəcəyik. Yaşından asılı olmayaraq özünə baxda böyük mükafat uğrunda mübarizə davam edir. Amma gördüyünüz bu iştirakçı Sevil xanım Nərgiz Cəlilovanı xatirələrə qərq etdi. Sən atona mən. Hə, baxın bu etiraf Könül Nağıyevaya da toxundu. Siz o qədər yəni mənim sözüm yoxdur. Gələn həftə bu 4 xanımdan rəy almaq çox çətin olacaq. Özünə bax ATV-də. Özünə bax.